Əskərlər çox nadir hallarda öz komandaerlərini yadda saxlayırlar. O da çox nadir komandaerlərdən idi. Bu sözləri bir əskəri şəhər general mayor milli qəhrəman Polad Həşimov haqqında demişdi. Bu gün milli qəhrəmanın doğum günüdür. 75 il yanvar ayının 2-də Qəbələ rayonunda Vəndam qəsəbəsində anadan olan Polad Həşimov orta təhsilini ailəsi ilə birlikdə Köçlük Sumqayıtda alıb. O Heydər Əliyev adına Ali Hərbi Məktəbi bitirib və orada sıralarında xidmətə başlayıb. Polad Həşimov 2003-cü ildə mayor rütbəsində olarkən Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə Hərbi Xidmətlərə Görə medal ilə təltif edilib. 6 il sonra 2019-cu ildə isə o artıq Polkovnik-leytenant rütbəsi ilə Prezident İlham Əliyevin sərəncamı ilə Vətən uğrunda medalı ilə təltif olunur. 2014-cü ilin 25-də 3-cü dərəcəli Vətənə xidmətə görə ordeni ilə təltif edilən Polad Həşimov 2016-cı ilin aprel döyüşlərində göstərdiyi şücaətinə görə 2-ci dərəcəli Vətənə xidmətə görə ordeni ilə mükafatlandırılır. Həşimov 2016-cı ilin 24 aprelində Cəbhalı boy baş verən döyüşlər zamanı Talış qəsəbəsinə uğrunda gedən döyüşləri aparan 1-ci ordu qorpusunun qərargah rəisi olub və döyüş vaxtı yaralanıb. 2019-cu ilin iyunun 25-də Polad Həşimova general- Azərbaycan Silahlı Qüvvələrinin 3-cü ordu korpusunun qərargah rəisi təyin olunur. General-mayor 2020-ci il iyulun 14-də Tovuz istiqamətində baş verən şiddətli döyüşlər zamanı Ermənistan Silahlı Qüvvələrinin hücum cəhdinin qarşısını alarkən qəhrəmancasına şəhid olur. Onunla da Polad Həşimov, İsmət Qayıbov və Məhəmməd Əsədovdan sonra 88-ci ildən etibarən başlayan Qarabağ müharibəsində şəhid olan 3-cü Azərbaycan generalı olur. İyunun 14-də general-mayor Polad Həşimovun nəşi əvvəlcə doğulduğu Qəbələ rayonunun Vəndam qəsəbəsinə, sonra isə yaşadığı Sumqayıt şəhərinə gətirildi. General iyulun 15-ində 2-ci fəxrəli Qəbəndə polkovnik İlqar Mirzayevlə yanaşı dəfn olundu. Veda mərasimində Müdafiə Naziri Zakir Həsənov, Müdafiə Nazirinin müavini Ramiz Tahirov, Prezident Administrasiyasının hərbi məsələlər şöbəsinin müdir müavini Yaşar Əliyev, Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov iştirak edib. Ona 9 oktyabr 2020-ci il tarixində Prezident İlham Əliyevin sərəncamı ilə Milli Qəhrəman adı verildi.